Salam. Bu videoda birinci hissə dim test toplusundan ədədi ardıcıllıqlara aid bir məsələnin həllini verəcəm. Məsələnin şərtini görürsünüz. Deməli, kanuncu həddi verilmiş ardıcıllığın ilk n həddinin cəmini tapmaq tələb olunur. İndi burada, məsələn, əgər şagird imtahandadırsa, abituriyent, bu sualı məsələn 10 saniyədə tapılmağın yolunu da göstərəcəm, amma əsl həlli yolu necədir onu da göstərəcəm, ikisini də göstərəcəm. Bizdən S-ni istəyir. Baxın, S1-in A1 olduğunu bilirik. A1 nəyə bərabərdir? K-nın yerinə 1 qoysanız 3/2 verəcək. İndi baxırıq. S-nin ifadəsində n-ə 1 qoyduğumuz zaman 3/2 verən cavab hansıdır? A deyil. C-yə təbii ki deyil, heç orada n-ə 1 qoya bilmirik. D də deyil, n-ə 1 qoysa orada sürət mənfi olacaq, məxrəc müsbət. Və B ödəyir, baxın, 3/2 verir n-ə 1 qoyanda. Sadəcə bu ödəyir, baxın, beləcə tapa bilərsiniz imtahanda, tez. Amma təbii ki, bu riyaziyyat cəhətdən doğru bir şey deyil. Sadəcə cavabı bizə verdi. Amma əgər bu sual, məsələn, yazılı, ətraflı yazı tələb edən bir sual olsa, bu cür yazsanız bal verməyəcək təbii ki sizə. Ona görə mən əsl riyaziyyat yolunu da göstərəcəm. Baxın, bu AK-nın ifadəsi ilə bir balaca oynayacağıq. Burada K kvatı plus K var sürətdə. K-nı mötərizə xalinə çıxardacağım. Plus 1 bölünsün. Məxrəcdə də K plus 1. Belə yazacağım bunu. Buradan AK bərabərdir. Bunu bu şəkildə yaza bilərik. 1 plus 1 bölünsün. K vurulsun. K plus 1. Və AK-nı bu şəkildə də yazmaq olar. 1 plus 1 böl K minus 1 bölünsün K plus 1. İndi SN nə deməkdir? A1, A2 və s. aynı toplamaqdır. Bax, A1 nədir? A1'i yazıram bura. 1 plus 1 böl 1 çıxılsın 1 böl 2. A2 nədir? 1 plus 1 böl 2 minus 1 böl 3 və s. AN nədir? 1 plus 1 böl n minus 1 bölünsün n plus 1. İndi biz bunları tərəf-tərəfə toplasaq, SN-i tapmış olarıq onda. SN nəyə bərabər olacaq? SN bərabərdir. Toplasaq əgər, burada n dənə 1 var. N dənə 1 var burada. Olacaq n plus. Burada 1 hamısı ixtisar gedəcək. Belə ixtisar gedəcək hamısı. Burada qalacaq. Deməli 1 böl 1 çıxılsın 1 bölünsün n plus 1. Bu da bərabərdir n plus 1 minus 1 bölünsün n plus 1. Bu da n plus 1'də n plus 1'in kvadratı minus 1'dir. Bu da bizə n kvadratı plus 2n bölünsün n plus 1 verər. Yəni məsələnin ciddi riyazi həlli budur, amma asan yəni imtahanda düşsə, təbii ki 5 saniyədə 10 saniyədə tapılma yolunu da göstərdim. Cavabımız da B. Növbəti videoda görüşərik. Sağ olun.